Azerbaycan Cumhurbaşkanı İlham Aliyev Ermenistan'ın işgalinden kurtulan Şuşa'yı ziyaret etti. Ziyarette eşi Mihriban Aliyeva ile kızı Leyla Aliyeva da yer aldı. Aliyev camiyi inceledi, Kur'an-ı Kerim'i camiye hediye etti ve dua etti. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva aşağı Gövhər Ağa məscidini ziyarət etdilər. Sonra dövlət başçısı və ailə üzvləri yuxarı Gövhər Ağa məscidini ziyarət etdilər.
Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.